Deyirlər ki, çox adamlar, kişilər kadınlarına qorxur. Yəqin burada oturanlardan da Niyə qorxur? Nədən ötürü qorxur? Siz qorxmuşsunuz? Niyə qorxur? Nədən ötürü qorxur? Çünki kadın həmişə çalışır ki, ailə sağlam olsun. Əksəriyyəti kadınların ailənin əxlaqını qoruyurlar. Əksəriyyəti. Amma qorumayanlardırlar. Əxlaqını qoruyurlar. Kadın ailənin özəyidir. Ailəni saxlayan bir vasitədir. Ona görə də kadınlar bütün cəmiyyətdə bizim çox əhəmiyyətli rol oynayırlar. Tək elə bir devlət işlərində yaxud da ki, biznesdə filan da yox. Evdə oturubdur, ailəsini saxlayır. Öz ailəsi ilə məşğuldur. Amma onun da xidməti ondan ibarətdir ki, o, onun uşaqları sağlam böyüsünlər. Xidməti ondan ibarətdir ki, onun əri gedib işçiyə qaşılmasın. Onun nihayət yoldaşı pis yola düşməsin. Bax, bunlar hamısı kadınların ailədə rolunu göstərir.